ATƏT Azərbaycana qarşı qərəzli mövqeyə etiraz edən müşahidəçinin statusunu ləğv etdi. Bu xəbəri yəqin ki, bugün Azərbaycan kütləvi informasiya vasitələrində, Azərbaycan televiziyalarında çox gördük. Söhbət Aygün Attardan gedir, beynəlxalq elmləri doktoru və Azərbaycanda keçirilən Milli Məclisə, millət vəkili seçkilərində keçirilən deməli, seçkilər zamanı müşahidəçi qismində çalışırdı, fəaliyyət göstərirdi. Söhbət o qurumdan, o beynəlxalq təşkilatdan gedir ki, öz müşahidəçisinin statusunun ləğv edilməsi ilə bağlı Mərkəzi Seçki Komissiyasına müraciət etmişdi və MSK da bugün keçirilən növbəti iclasında bu müraciətə baxdı və qərarı qəbul etdi, yəni status ləğv olundu. Nə baş vermişdi? Bu barədə elə Aygün xanım özü bizə açıqlama verəcək. Hər vaxtınız xeyir. Sağ olun. Aygün xanım, ATƏT yəni müşahidəçisi olduğunuz beynəlxalq təşkilat nəyə görə belə bir addım atdı və Mərkəzi Seçki Komissiyasına bu barədə müraciət etdi? Çünki müşahidəçisi olduğum beynəlxalq təşkilatın Azərbaycanla bağlı seçimlərdən əvvəlki günlərdə də bizdən elədiyi toplantılarda qərəzli mövqelərindən rahatsızlıq duydum. Obyektiv bir elm insanı olaraq mən və bunu yazılı bir şəkildə ATƏT misyon başkanlığına bildirdim. Bunun yəni həqiqətləri söyləməsi gərəkliyini elmi və sənətli bir şəkildə, yəni elmi nəzəri və sənətli bir şəkildə ifadə elədiyim üçün o başqanlığa verdiyim ərizədə narahat oldular. Yəni özlərinə ATƏT-in çünki vəzifə və səlahiyyətləri var. O vəzifə, mən ATƏT öz vəzifəsini icra eləsin dedim. ATƏT-in vəzifəsi nədir? İki paraqrafda yazdım onu. ATƏT bu vəzifələri icra eləsin dedim. ATƏT-in burada tərəfsiz olması lazım, tərəflidir. Sadəcə radikal və müxalif fikirləri həqiqətmiş kimi lanse edə bilməz, təlqin edə bilməz müşahidəçilərə dedim. Ona da örnəklər verdim 2-3 paraqrafla. Sonra Azərbaycanın siyasi siyasəti haqqında bilgi analiz verdiyi zaman Azərbaycanın daxili siyasəti və xüsusilə etnik kimliklərlə bağlı bir söz söyləyə bilməz dedim. Bu hüquqi içərisində deyil ATƏT-in, vəzifəsi içərisində deyil. Bunu elədi dedim. Yəni etiraz məktubunda siz bunları dediniz. Maddə-maddə halində yazdım və bunları və sonra da dedim ki, mən illərdir siyasət bilimi və beynəlxalq münasibətlər sahəsində elmlər doktoru, professor olaraq görev yerinə yetirirəm və ATƏT-i də ən sonuncu paraqrafından zənn edirəm ki, daha çox rahatsız olublar. Çünki yazdım ki, bu bir devletin və bir millətin, devletin, millətinin seçimidir. Azərbaycan xalqının seçiminə burada olan bütün beynəlxalq müşahidəçilərin hörmət eləməsi lazımdır. Yönləndirməsi deyil. Dedim, altına da imzamı attım və imzanın da altına yazmışdım ATƏT qısa dönəm beynəlxalq müşahidəçi. Onu ləğv ediblər. Aygün xanım, bax bu deməli deyirsiniz ki, ATƏT beynəlxalq təşkilatının, yəni ATƏT-in səlahiyyətli nümayəndələrinə siz belə bir məktub göndərdiniz. Neçə müddətlik bu belə deyək, qısa müddətli müşahidəçi statusunu almışdınız? Və neçə gün idi Azərbaycandaydınız? Hansı ki, Milli Məclisə seçkilərdən öncə gəlirsiniz, hazırlıq proseslərini incəliyirsiniz və nələr müşahidə etdiniz bu dönəmdə? Mən ayın 3-də Heydər Əliyev havalanından indim. Ayın 12-sində də Türkiyəyə geriyə döndüm. ATƏT-in də bizə göndərmiş olduğu rəsmi yazıda ATƏT ən gec ayın 5-də hamı orada olmalıdır, ən erkən də ayın 12-sində dönməlidir deyir. Bizə verilən o vəsiqə də ayın 5-dən, yəni o löfəcik, ayın 5-dən 28-inə qədər keçərliydi, etibarlıydı. Niyə
böyle bir şey istediler. ATET niye bu? Seçki bitmişti ayın 11'inde. ATET bana elan elədi. Mən ayın 11'inden bilirdim. Azerbaycan'da herhalde bugün bilindi. ATET mənim elan elədi ki, sizi biz bu səlahiyyətdən mərhum edirik. Sizin löfəciyi almalıyıq. Akreditasyonu ləğv edirik. Mən səbəbimi soruşdum. Nədən? Vəzifəmi yerinə yetirdiyim zaman tərəflimi davranmışam. O sonundakı biz imzaları atırıq sandıq başında görə. Orada hər hansı bir yanlışım olub ki, mümkün deyil. Çünki başqa ölkələrin xarici işlər nazirliyinin təmsilçiləri ilə bərabər qrup halında biz görevimizi yerinə yetiririk. Xeyr, bunların heç birisi deyil. Tək cavab verdilər. Çünki ATƏT rəhbərliyini tənqid eləmişsiniz, yazı yazmışsınız. Baxın, Azərbaycan olsun, Türkiyə olsun, dünyanın başqa ölkələri olsun, bu ölkələrdə fikir özgürlüyü, müstəqil fikri ifadə eləmək, düşüncə özgürlüyü, buna görə çox ağır tənqidlərini ifadə eləyən bir quruluş deyir ki, mən o quruluşun təmsilçisiyəm və mən deyirəm ki, siz vəzifəzi icra eləyin, vəzifəzin səlahiyyətlərindən kənara çıxmayın. Hə, bir də bir cümlə söyləmişəm, bu çox qəzətləndirən hər halda bir cümlədir, yazmışam. Çünki söz uçar gedər, amma mən bunları yazı ilə yazdım ki, rəsmi olaraq qalsın həm də həm türkçəsini, həm ingiliscəsini. İki dildə də təqdim elədim və bunu söylədim ki, mən dedim ki, sizin indidən davranışlarınız Azərbaycan seçkiləri ilə bağlı sizin qərəzdə olduğunuzu göstərir və mən inanıram ki, siz bu qərəzli nəticəni seçkilər sonrasında da elan edəcəksiniz. Seçkilər bitdi, o nəticələr də elan olundu, mənim elə təxmin elədiyim kimi. Amma nə üçün onda ayın 11-də soruşula bilər ki, nədən seçki bitdikdən sonra bunu elədilər? Çünki 11-ə axşam Marriott otelində, necə ki daha əvvəl seçimlərdən əvvəl dəyərləndirmələr olur, ən əsas o 300 neçə nəfərlik bütün təmsilçilər dəyərləndirilməsi o axşam olur. O axşam AGİT öz içərisində olan, öz təşkilatını təmsil edən bir beynəlxalq müşahidəçinin qalxıb orada ona etiraz etməsini önünü kəsmək üçün ayın 11-də günorta mənim löfəciyimi ləğv elədiyini mənə xəbər verdi. Səbəbini də mən səbəbini sordum. Nə üçün? Səbəbini də dediyim kimi o yazıya görə dedilər. Mən də dedim ki, demokratiyanın olması gərəkliyini təlqin edən bir quruluşun çox demokratik bir rəftarı olub, təşəkkür edirəm. Tək gəlmə dedim, daha artıq mübahisə doğurmamaq üçün. Çünki ATƏT beynəlxalq bir misyonu üzərinə götürür və Azərbaycan dövlətinin, orada da yazmışam, Azərbaycan dövlətinin dəvəti ilə burada bu misyonu həyata keçirən bir quruluşun tərəfsiz olması gərəkdir. Amma siz əvvəldən o 300 neçə nəfərlik müşahidəçi qrupunu negativ olaraq yönləndirirsiniz. Azərbaycanda müsbət olan dəyişim, dönüşüm gənclərlə bağlı 1324 nəfərin millət vəkilli adaylığı, 19 siyasi partinin iştirakı, gənclərin sayısının artıq olması, bunların heç müsbət olan heç bir şeyi nədən orada söylənmir, məlumat verilmir? Sadəcə bəzi marjinal, radikal blok yazarlarının rəsimləri göstərilərək onların intervyuları ilə niyə beyin yıxırsınız? Mənim məktubum bu. Yəni, bütün bunlar seçkidən öncə idi. Belə deyək, bir növ hazırlıq prosesi idi də müşahidəçilərin hazırlığı. Və o çox əhəmiyyətli bir prosesdir. Çünki ATƏT-in missiyası tərəfsizlikdir. ATƏT orada qərəzliyini ortaya qoyduğu üçün mən də onlardan fərqli olaraq belə fərqli oyunlarla ön kəsmək deyil də açıq bir şəkildə və yazılı olaraq etirazımı bildirdim. Peşman deyiləm. Çünki mən bir elm insanıyam, həqiqəti söyləmək mənim borcumdur. ATƏT əgər orada desəydi ki, məsələn, əlillər üçün, şikastlar üçün, fərqli durumda olanlar üçün tutalım ki, yol hazırlanmayıb, bu çox doğrudur, mən dərdim ki, bu texniki şeylərdir, doğrudur. Nədən olmayıb, onu sorsun, onu soruşdursun, o kaleskayla
gələnlər üçün lazım olan və ya digərdə Azərbaycanda mən seçkilərdən sonra Azərbaycanı idarə edənlərin də çıxışlarını gördüm, diqqətlə də dinlədim. Çünki o görev yaptığım bir yerdir ora və Azərbaycanla bağlı hər şey heç şübhəsiz ki, məni yaxından ilgiləndirir, maraqlandırır. Və orada mən gördüm, olunan şikayətlərlə bağlı deyilir ki, bəli, bəzi nöqsanlar var, çatışmamazlıqlar var, bu araşdırılacaq, bu düzələcək. Biri var, texniki səbəblərdən bağlı olan nöqsanlar danışılsın, amma daha seçim olmadan, baxın, o qədər qərəz dedilər ki, siyasi analizçi danışdı, onun səlahiyyətlərini aşan cümlələr ifadə elədi Azərbaycanla bağlı. Sonra media, sizləri maraqlandıran media analizçisi danışdı. Media analizçisi, baxın, ürəyi gəlmir ki, desin ki, şərait yaradılıb. Deyir ki, çox bu il çox sayda aday var, aday namizəd. Çox sayda namizəd var. Bunların içərisində müxalif olan var. Bir tərəflərin sayısı çoxdur. Düzdür, deyir. Onlar çıxışlar eləyirlər. Sosial mediyadan istifadə eləyirlər. Amma biz buna deyir, qismi özgür mətbuat deyirik. Baxın, qismi özgür, yəni özgür deyil, deyir. Müstəqil, bağımsız deyil, deyir. Mətbuat azadlığı yoxdur. Qismən azadlıq var, deyir. Və sonda azad bir ölkə coğrafiyana Avropa Birliyini təmsil etdiyini iddia edən və Azərbaycan və digər ölkələrdə özünün olma səbəbini həqiqət, demokratiya, insan haqları, insan hüquqları, söz azadlığı olaraq ifadə edilən bir təşkilat, həm də bir uşaq deyil bunu deyən. Türkiyə tərəfindən ATƏT təqdim edilən siyahıda yer alan Türkiyə Xarici İşlər Nazirliyinin yanı onaylamasıyla və illərdir beynəlxalq münasibətlər sahəsində çalışan bir professor haqlı etiraz etdi, irad tutdu deyə çox da kibarca iraddır cümlələr. Hüquqa uyğun bir şəkildə irad tutduğum üçün məni cəzalandırdı. Türk mətbuatının dünən manşetdən verdiyi xəbər də dediyi kimi Türk professora ATƏT tərəfindən göz dağı. Amma həqiqətləri söyləmək bir ziyalının borcudur. Ona görə də mən bugün Azərbaycan mətbuatı tərəfindən MSK-da olanları da açıqçası bu gün axşam üstü xəbərdar oldum. Çünki çox sayda Azərbaycandan yazılar oldu. Mən oradan sosial mediyadan xəbərdar oldum və təəccüblənmədim. Çünki mənim özümə ama demişdilər ki, biz sizin akreditəni ləğv eləyirik və bu haqda həm Xarici İşlər Nazirliyinə, yəni Türkiyənin Xarici İşlər Nazirliyinə sizin təmsil olunduğunuz qrupa, həm də Mərkəzi Seçki Komissiyasına məlumat verəcəyiz, dedi. Mən tək cümlə ilə bunu yorumluyuram. Ondan da sonra özlərinə də dedim, no comment deyə tək cümlə ilə dedim ki, buyurun sizə agit demokrasisi. Aygün xanım, siz bax bu ləğv barədə sizə məlumat gələndən sonra yenidən itirazınızı bildirdinizmi? Xeyr. Çünki mənim etirazımı bildirməm lazım olan məqamda bildirmişdim. Nə qədər doğru və isabətli bir vaxtda bildirdim. Bir daha ATƏT onun missiyasının olduğunu çatdırdınızmı? Əlbəttə. Əlbəttə, zaten hər halda ATƏT-i, ATƏT rəhbərliyini qəzəbləndirən, çünki zənn edirəm ki, heç belə hadisə yoxdur ATƏT-in mərkədə tarixində. ATƏT-i qəzəbləndirən oldu ki, onun içində olan bir beynəlxalq, yəni ATƏT-i mən orada təmsil edirdim. ATƏT-in bir, yəni Azərbaycandan bir müşahidəçi və ya bağımsız, independent olaraq orada, bitərəf olaraq orada olan hər hansı bir insan etiraz eləsə bu qədər onlara təsir eləməzdi. Mən ATƏT-in mövfəciyi ilə ATƏT-in özünün uygulamasına etiraz elədiyim üçün ciddi şəkildə qəzəblənirlər. Hətta mən Azərbaycan mətbuatına bugün mənim Türkiyədəki məsləkdaşlarım göndərdilər, hocam bunu oxuyun deyə. Mətbuatdan öyrəndim Azərbaycan mətbuatındakı MSK-da da bu bir tartışmaya, mübahisəyə nədən olub. Çünki soruşublar, burada gözəldir məncə, nədən
Cevap verebilmeyipler o heyettekiler deyipler ki bunu bir de bilirsiniz kim isteyip benim Peter Tejler misyonun başkanı bir başa o isteyip lerve deyip ki çünkü ATT'in kurallarına kaydalarına uygun davranmadı. Bakın demek ki hakikati söylemek ATT'in kaydalarına riayet edememektir. O zaman bu onu gösterir ki ben hayatta olduğum müddet boyunca hiçbir zaman ATT'in bu cür olan kaydalarına riayet edemeyeceğim. Teşekkür ederim. Ben teşekkür ederim. Bəli, bizimle birbaşa bağlantıda Türkiye'den, paytaxt Ankara'dan Aygün Attar idi. Hansı ki bu hanım Azerbaycan'da keçirilen deputat seçkilerinde, milletvekilleri seçkilerinde ATT'in müşahidəçisi misiyasını yerine getirip. Riyasi bir izlemekte devam edelim.